Qarçarskənə müharibədə ilk azad edilən yaşayış məntəqələrindən biri Tərtərin Suqovşan qəsəbəsi idi. Suqovşan suan barına nəzarətin bərpası Qarabağ massivinin sulanmasının və bölgənin elektrik təminatının yaxşılaşdırılmasına səbəb olmuşdu. Ermənistanda ekoloji terrorun nəticəsində 26 ildən çox su qıtlığı çəkən fermerlərin iqtisadi rifahını yüksəltmiş olacaq. Daha ətraflı əməkdaşımız Şəhrəti İvazovun reportajında. İllərdir susuz qalan torpaqlara həyat verən Suqovşan suan var. Həcmi 5.86 milyon kubmetr olsa da, Vətən müharibəsinə qədər gölün çox az hissəsi tərtarca yağdırılırdı. Gətirəmirdi, gəlmirdi. Hər yer yanırdı. Suqovşandan gəlir. Qabaqdan Suqovşan Ermənndi idi, buraxmırdı. Hə, indi gəlir. Suqovşan gölünün azad edilməsi Qarabağ bölgəsində suvarma mühitinin yaxşılaşmasına xüsusi töhfə verdi. Belə ki, ötən il 2020-ci illə müqayisədə Tərtər, -tər, Bərdə, Yevlaq və Goranboy ərazilərində torpaqların suvarılmasında bir tam Ərazilərimiz azad edildikdən sonra görülən ilk işlərdən biri Qaraqamaz stivinə 4 dəfə artım oldu. Ərazilərimiz azad edildikdən sonra görülən ilk işlərdən biri Qaraqamaz stivinə suyun ötürülməsinin bərpası oldu. 2021-ci ildə 250 milyon 40 metr suvarma soyu su qovşana anbarından götürülmüş və onun 180 milyonundan artıqı təsərrüfatlara paylanmışdır. Bu da 40% artıq su deməkdir. Bu da suvarmanın keyfiyyətinə təyli təsir göstərmişdir. Hazırda suyun ötürülməsi tərtəşay vasitəsi ilə xoruzlu tələk və kanalqları ilə həyata keçirilir. Sol sahil magistral kanalında təmir bərpa işləri başa çatandan sonra isə itki 40%-dən 5%-ə qədər azalacaq. Suqovşan su anbarında su inşa edilən elektrik stansiyaları bölgənin enerji təminatında da böyük rol oynamğa başlayıb. Ağıllı şəbəkə konsepsiyası əsasında Suqovşan ərazisinin elektrik təchizatını təmin etmək üçün müasir vasitələrdən istifadə edilib. 30 ilə yaxın fasilədən sonra Azərbaycanın su mənbələrinə, o cümlədən Suqovşan gölünə nəzarəti bərpa etməsi ilə ölkəmizin kənd təsərrəvəti və enerji sahələrinin inkişafında yeni mərhələ başladı. Bu həm də yeni yaşıl enerji zonalarının yaradılması və Ermənistanın uzun müddət davam edən ekoloji terrorunun nəticələrinin tezliklə aradan qaldırılacağı deməkdir. Işığımızın daha da parlaq, suyumuzun gur olması arzusu ilə Şöhret Evazov, Salbiliyev, TVXəbər, Tärtər, Suqovşan